Hörmətli dostlar, sizə bir maraqlı bir şey tapmışam. Deməli bu Əzbəf körpüsüdür, Köloğlu körpüsü, ölüm körpüsü de deyirlər buna. Bizim gözəl, belə şanlı dövlətimiz insanların problemini həll eləmək üçün gözəl bir yol tapdı. Baxın bu tikanlı məftirləri görürsünüzsə yəqin. Tikanlı məftirlərlə artıq neyinirdi? Ora çıxmağın qarşısını almaq istəyirlər. Bunlar insanların problemini həll edib intiharların qarşısını almaqdan çıxış yolunu fikir verirsinizsə tikanlı məftirlərdə görürlər. Elə bunun o bir üzündə, yəni qarşı tərəfdə də fikir versəz elədir. Yəni oranı çəkə bilmirəm, yəni görüntü. Amma kamerayla çəkəcəm. Hə, çıxış tərəflərinin hamısını şey deyiblər, tikanlı məftirlərlə səfər deyiblər. Baxın, görün nə qəşək qayğınla yanaşırlar məsələyə. Bu sadəcə elə bilirlər ki, bu çarədir. Və çıxa bilmirsiniz, çıxa bilməyəsiniz də özünüzlə çıxmaq istəyənlər kəlpətin gətirir. Çünki tikanlı məftirlər doluyublar oraya.